Mənim balamı niyə öldürürlər? Siyasi məhbus Abbas Hüseynin anasının fəryadıdır bu əziz tamaşaçılar. Abbas Hüseynin anası davam edir. Siyasi məhbus Abbas Hüseyn saxlandığı 8 saylı cəzaçəkmə müəssisəsindən TUP Zona Ədliyyə Nazirliyi Penitensiyar Xidmətinin Vərəm dispanseri köçürülüb. Bu barədə məhbusun anası Rəhmə xanım məlumat verir. Abbası koronadan sağlandan sonra TUP Zona aparıblar müalicə adı ilə. 3 gündür aparıb atıblar bura, hələ heç bir müayinə də olunmayıb. Koronadan sağlandan sonra ciyərləri rentgen olunmalı idi, amma bunu da etməyiblər. Bütün dünyanın bəlasına çevrilmiş korona kimi ağır xəstəlikdən xilas olmamış aparıb atıblar TUP Zona. Deyir, donuram. Abbasın əlləri, ayaqları soyuqdan donur. Aidiyyatı qurumlara zəng edirəm, mənə cavab verən yoxdur. Mənim balamı niyə öldürürlər? Kimə şikayət edim? Şikayətə baxan da yoxdur. Təbii ki, Abbas Hüseynin anasının, Rəhmə ananın bu çağırışına penitensiyar sistem və Azərbaycan cəmiyyəti də reaksiya verməlidir. İlin günün bu vaxtında koronadan sonra dərhal dustağı götürüb TUP Zona atmaq gerçəkdən də ölümə bərabərdir. TUP Zonun nə qədər ağır verən dispanserinin və nə qədər çətin şərtlərdə olduğunu mən həbsxana illərindən də yaxşı xatırlayıram, əziz tamaşaçılar. Dustağa ayrı seçkilik göstərəndə, dustağı incitmək istəyəndə, irar olsun, dustağı öldürmək istəyəndə ora göndərirlər. Koronadan sonra ciyərlərə xüsusi diqqət olunmalıdır. Məxsusən ağ ciyərlərə xüsusi müalicələr olunmalıdır və qulluq olunmalıdır. Ona görə də Abbas Hüseynin anasının çağırışı həm də cəmiyyətə, hüquq müdafiəçilərinə və mediyaya bir çağırışdır.